Yataqlardan danışarkən biz üç klasterdən danışmalıyıq. Şimal klasteri, bu neft yönümlü bir klasterdir. ACG Qarabağ və digərlərdir. Arzu xanım bu barədə danışdı. Olduqca çox maraqlıdır. Sevindici haldır ki, Qarabağ artıq işləyir. Tezliklə biz artıq 7 illik işləmə proqrama ehtiyacı olmayacaq. Bu artıq 16-cı 7-ci əsrlərdə qaldı. Biz 3 illik hasilatdan danışırıq. 3 ildən sonra hasilat verməsindən danışırıq. 3-5 ildən sonra hasilat olacaq. Bu əsasdır. Bu önəmlidir. Biz EFC xidmətlər üçün orada nefti, podratçılardır. Yəni, bu səyahətdə bizə dəstək verənlər haqqında danışacaq. 7 illik artıq məqbuldir, xüsusilə də Qarabağ yatağında. Çünki Qarabağ işlənmə yatağıdır, orada 3 kəşfiyyat quyusu var, qiymətləndirmədir. Əlbəttə ki, çırağa avtomatik olaraq qoşulması. Yəni, bu mövzuya mən təkrar qayıdıram. İnfrastruktur yönümlü, rəhbərlikli işlənmə. Birbaşa olaraq bunların, deməli, ACG-yə, Azərbaycan Çırağı Günəşliyə qoşulması olacaq. Bu barədə düşünərkən növbəti addım böyük koordinasiyana zərur edir. Təsəvvür edin ki, SOCAR-ın hal-hazırda görmək istəyir işi milli əməliyyat şirkəti olaraq bu işləri görür, bütün resursları bir araya gətirir və çalışır ki, ümumiyyətlə, bütün infrastruktur Azərbaycan üçün faydalansa çox önəmlidir, vacibdir. Mən düşünürəm ki, SOCAR-ın burada aparıcı rolu var.